hər vaxtınız xeyir. Ölkənin ən rahat ailə salamlıq proqramına xoş gəldiniz. Yaşamaq gözəldir başlayır bu günə canlı yayıma. Və sona bu gün olmayacaq. Özü yoxdur. Tafi ilə bərabər çarxını izlədiniz. Sabah inşallah bərabər olacaq. Sonra da burada studiyamız olacaq və çox da əli mütəxəssislərimizlə müzakirəmiz olacaq hər zamanki kimi. Biz indi bundan sonraki məsələləri bir qısa anons eləyək. Və sonra da qonağımızı dəvət eləyəcəyik. Çox önəmli bir problemi bu gün müzakirə eləyəcəyik. Çox önəmli. Azərbaycanda kifayət qədər yayılan bir xəstəliklərdən danışacağıq əslində. Ürək xəstəliklərinin gizli simptomları var. Onları öyrənin və həyatınızı xilas eləyin. Ürək sağlamlığını qoruyan maddələrdən də xəbərdar olun. İnfarktdan necə sığortalanmaq olar? Bunu da deyəcəyik. Anonsdan bəlli olduğu kimi bugün müzakirə mövzusu ürəkdir. Nə yeyiriksə yey, nə içiriksə içək, orqanizmə onun xeyirli ya da zərərli tərəflərini bilsək bizim üçün daha yararlı ola bilər. Adi çay, yaxud qəhvə, yaxud su, yaxud şəkər, bunların qəbulu belə insanda, ürəkdə, xüsusilə də insan orqanizminin ən dəyərli orqanı olaraq biz qəbul edirik, problemlər yarada bilir. Azərbaycanda ürək xəstəliklərindən əziyyət çəkənlər kifayət qədər çoxdur. Artıq bu yaş problemi deyil və cavan yaşlarda da özünü göstərir. İndi biz bura çox dəyərli bir qonağımızı dəvət eləyəcəyik və o ilə ürəkdə olan problemləri belə açıb tökəcəyik ki, niyə yaranır problem, yaşamı bağlıdır, səbəbləri nədir, ən əsası əlamətləri, ürəyində hansı narahatlığı yaşayan ondan şübhələnə bilər. Diqqət! İnvaziv kardioloq Rasim Məhərrəmov Azərbaycan Beynəlxalq Universitetində təhsil alıb. 2004-2005-ci illərdə Topçubaşov adına Klinik Cərrahiyyə Elmi Tədqiqat İnstitutunda interna, Cahangir Abdullayev adına Kardiologiya Elmi Tədqiqat İnstitutunda və digər aparıcı tibb müəssisələrində təcrübə keçib. İzmir Atatürk Tədris və Araşdırma Xəstəxanası, Katib Çələbi Universiteti Atatürk Tədris və Araşdırma Xəstəxanasında təlimlərdə Avropa, Kipr, Amerika Birləşmiş Ştatlarında konfranslarda iştirak edib. Avropa, Amerika Ürək Cəmiyyətinin, həmçinin Azərbaycan Kardiologiya Cəmiyyətinin üzvüdür. Xoş gəldiniz. Salam, xoş gördük. Necəsiniz? Burada görmək çox şadıq. Çox xoşdur sizi bu studiyada qonaq eləmək. Grant Hospital yeri gəlmişkən təşəkkürlər. Grant Hospitalın kardiologiya şöbəsinin müdürü, invaziv kardioloq Rasim Məhərrəmov bugün bizə ürək barədə, ürəyindən gələn hər şeyi deyəcək. İnşallah, inşallah faydalı olarıq. Murad bəy, təşəkkür edirəm sizə. Dəvətiniz üçün və tamaşaçılarınıza da buradan salamlayıram fürsətlə istifadə edərək. Ümid edirəm ki, bugünkü müzakirəmiz çox insanlar üçün faydalı olacaq. İnşallah. Və bu ərəfədə kimin sualı varsa, ürəklə bağlı narahatlığı varsa, bir balaca, indi əlamətləri bir sadaladıqca, çox təəssüf ki, çox insan bunun özündə görəcək. Çünki həqiqətən ürək problemi yaşayanlar kifayət qədər çoxdur. Bunun ciddi olmağının fərqində olanlar var. Yola verib keçirənlər var. Amma indi biz əlamətləri sadalayacaq. Bir sualım var sizə. Çox, belə deyək, maraqlı bir əlamət var. Saç bəzən erkən ağarır. Məsələn, saç ağaran varmı aranızda? Gənclər, məndə saç yoxdur. Sizdə varmı saç ağaran və ya saçın ağarması ilə bağlı hər hansı başqa bir şey eşitmisinizmi bizim işimizlə bağlı? Saç niyə ağarır sizcə, məsələn? Bax, erkən yaşda, daha 60 yaşda yoxa. Niyə ağarır? Yoxdur mu? Heç nə, cavab yoxdur. İndi deyəcəyik, diqqət olun. Saçın ağarması ürək problemindən xəbər verə bilərmi? Əgər erkən saç ağararsa, məsələn, 25 yaşı var, nə bilim, 30 yaşı var, 35 yaşı var, görürsən saçı ağardı, çox adam deyir ki, nə bilim, fikirdəndir, dərddəndir, nə bilim, başı qarışır, nəyə saç ağarır. Yaxşı, bu ürəklə əlaqədə ola bilərmi? Bunu sizə soruşuruq. Cavabını yazıb yollaya bilərsiniz 81-854-də və biz verilişin sonuna qədər bunu aydınlıq gətirəcəyik mütəxəssisimizlə. Və indi bu ürək problemlərinə İndi ətraflı toxunacaq ki, ürəkdə hansı problemlər yaranır, necə yaranır, niyə yaranır, necə özünü göstərir. Və mən ürəyim, mən necə bilərəm ki, o xəstədir? Aha, hansı şikayətlərə əsasən yəni, bilmək olar ki? Necə bilmək, məsələn, ağlayarmı? Çox önəmli bir, Murad bəy, icazənizlə mən bura qeyd edim onları. Çünki hər dəfə deyib keçirik, əslində, ürək xəstəliklərlə bağlı o qədər məlumatlar verilir ki,
sosial şəbəkələrdə, tele məkanlarda və s. Amma insanlar onu bilirlər, bəzən də bilməzdən gəlirlər bu məsələlərə. Çox önəmli məsələlər var. Birinci, deyək ki, ən vacib məsələ, bunların hər birini detallı şəkildə biz proqramımız ərzində müzakirə edəcəyik. Birinci, deyək ki, risk faktorları deyək, deyilmi? Risk faktorları. Bu nədir? Buna gələcəm mən. Bu çox önəmli bir məsələdir. Yəni, ürək, damar xəstəliklərini yaradan risklərdən söhbət gedir. İkinci məsələ, burada yaş və cins faktoru. Hətta yəni, cins. Qadın və kişi əlbəttə çox önəmlidir. Yaş və cins, xüsusilə bunu niyə birlikdə yazdım? Bunlar bir-birinə çox bağlıdır. Üçüncü məsələ, belə deyək, biz anormal həyat tərzi deməyək, amma sedanter həyat tərzi deyək. Yəni, başqa sözlə desək, pasiv həyat yeyib içib yatmaq deyək. Tərzi. O şəkildə də deyə bilərik, amma digər tərəfdən yeyib içib həqiqətən yatmaq sonda varsa eyni bir məsələdir və ən böyük bir məsələ nə? Stres. Stres. Çox önəmli səbəblərdir. Bax, bu səbəblərdən dolayı insanların ürək-damar xəstəliklərinin sayı hədsiz çoxdur və mən sizə qeyd edim ki, bütün dünyada baş verən xəstəlikdən baş verən ölümləri nəzərə alsaq, onların böyük əksəriyyətində, yəni 60%-dən çoxunda ürək-damar xəstəliklərinin payı. Deməli, ürək-damar xəstəlikləri, belə deyək də, Azərbaycanda da, dünyada da xəstə insanların sayı hesablansa, statistik göstərici olsa, orada çox böyük bir faiz tutacaq. Həm xəstələrin sayı, həm xəstəlikdən baş verən ölümlərin sayında. Bu qədər vacibdir. İndi ölüm itim olmasın təki. Amma istənilən halda insan orqanizmini tanımalıdır, bilməlidir o ürək niyə ağrıyır, ya da ağrıyırmı həqiqətən, yoxsa ürəyin ağrısı bizi aldadırmı? Bunlar hamısından danışacaq reklamlardan sonra. Bədən hərarətinin uzun müddət ərzində səbəbsiz artması ürək xəstəliyindən xəbər verə bilərmi? Aritmiya hansı problem yaradar? Ürək xəstəliklərinin müasir diaqnostika və müalicə üsulları hansılardır? Damarların müayinəsi üçün istifadə edilən angiografiya kimlərə təyin oluna bilməz? Belə ritmlə əl çalırsa, sağ olun, var olun, ürəklə bağlı yaşanan problemlərdən biri də bu ritmin pozulmasıdır. O ritm pozulanda da problem yaranır, ondan da danışacaq yeri gəlmişkən. Çox dəyərli mütəxəssis. Rasim doktor bugün studiyadadır. Grant Hospital'dan təşrif buyurub. Sağ olsun, var olsun. Buradan Grant Hospital'da salamlar. Və bütün suallarınızla bağlı və hansısa problemlə bağlı üst tutmaq istəyirsinizsə, indi sizə qaynar çay gətirəcəklər. Narahat olun. Qaynar çayımız yoxdur bizim, Nurani xanım. Gətirin, gətirin. Grant Hospital üstə bilərsiniz. Asan xidmətin yanında, keçmiş inqilab, İki Həsən Əliyev küçəsi, Asan xidmətin yanında Grant Hospitalda bütün bu problemlərlə bağlı sizi yoxlaya bilər, müayinə edə bilər, müalicə edə bilər. 11-17 qısa nömrəsini zəng vurub ətraflı məlumat əldə edə bilərsiniz. Can. Sağ olun, götür. Doktor. Yeri gəlmişkən, Murad bəy, mən bir gənclərdən soruşa bilərəm ki, çay qidadır yoxsa sudur? Uşaqlar, çay qidadır yoxsa sudur? Bax, burada qəhvə də var. Qəhvə, çay, bunlar. Bayaq, reklam fasiləsində dayanmır, cənab, bir dəqiqə. Həm qidada, həm su. Həm su. Necə? Mikrofon. 2 stəkan çay. 2 stəkan çay, bir abədə bərabərdir. Buyurun, biz sizə 2 stəkan çay təqdim edirik. Siz gün orta biz yeməyə gedəndə siz çay içərsiniz, buyurun. 2 stəkan çay bir abidə bərabərdir. Çay, qəhvə, süt, digər maye içəcəklər, bunlar qidadır. Bunlar su deyillər. Yəni, biz gün ərzində əgər deyilirsə ki, su içmək lazımdır hər bir insan, deyək ki, 2 litr, yarım, 3 litr yəni su içilməlidir deyirik. O zaman biz adi, rəngsiz, dadsız, qazsız sudan söhbət edirik. Yəni, biz çaydan danışmırıq. Odur ki, çayı indi gətirmişkən dedim, ən azından bizə baxan tamaşaçılar da, Murad bəy, bol-bol çay insanlar var, deyirlər ki, mən çay içirəm. Deməli, əşi nəfər var, mənə deyiblər, su üçün olsa çay içirəm da. Bu da elə sudur, su deyil. Tam fərqli, bədəndəki mayeni belə dehidratə edir, yəni orqanizmə xaricə çıxardır. Bir qida qəbulu zamanı tərkimdəki tanin
qidanın keyfiyyətini üzərinə çay içdiyimiz zaman öldürür, belə ki, böyük molekullara keçirir və o lazım qidanı biz mənimsəyə bilmir və nəticə itibarilə də yediyimiz qida keyfiyyətsiz olur. Ya, mən belə anladım ki, onda çayın bizə xeyri yoxdur mu? Çayın bizə xeyri yeməkdən öncə səhər saatlarında sadəcə əhval-ruhiyyəmizin yüksək, onda gözəl, təmiz dəmlən söhbət gedir. O bizim bildiyimiz çox gözəl, bax belə bir dəmləmə hazırda da əlimdə var. Çox təşəkkür edirəm, işçilər gətirdilər. Bu dəmlən söhbət gedir, əhval-ruhiyyəni kifayət qədər gözəl edir. Sadəcə bu, amma mayı qəbul edirəm, su qəbul edirəm məqsədi ilə o çayı çox xahiş edirəm, içməsində çox önəmli bir mövzudur, qida məsələsi, ora toxunacaq. Həqiqətən də bu çox böyük yanlışımızdır. Hətta mən onu istəyirsiniz, bura qeyd edim, 5-ci qida deyə, qidalanma hətta. Ürəklə bağlı problemlərin kökündə olan məsələlər, qida. Qida ilə bağlı əslində danışanda mənim heç zaman çay ağlıma gəlməz idi. Amma biz bugün qida ilə bağlı danışırıqsa çaydan başladıq. Bir də nəzər alsa çayın yanında nələrdən istifadə edirik, fəlakət. İndi biz, bax, bu risk faktorları, yaş, cins, pasiv həyat tərzi, stres, qidalama, bunlar hamısı və bunların ürəyə necə təsir var edə danışacaq. Amma xahiş edirəm, bax, normal, sağlam bir insan ürəyində problem olduğunu necə anlaya bilər? Sağlam ürək deyilsə, artıq xəstələnirsə. Tamam. Hər ürək problemləri hədsiz çoxdur. Amma biz ən çox rast gəlinən və ən qorxduğumuz, insanların da ən çox qorxduğu ürək problemindən danışaq. Bax, belə bu ürəyin üzərində göstərə bilərim hətta. Bu ölçüdə olmasa da təxminən belə bir ürəyimiz var. belə bir ürəyimiz var. Hər bir insanın döş qəfəsində bir ağrısı olduğu zaman elə və ya belə bilir ki, şübhələnir ki, bir ağrım var, deməli, bəlkə ürək xəstəsiyim və s. kimi fikirlərə gələ bilir. Əslində, mahiyyət nədir? Ürək bir əzələvi orqandır. Bax, əlimlə göstərirəm, bu bir əzələvi bir orqandır. Əzələlərin üzərində qırmızı rəngdə hal-hazırda görürsünüz, bu damarları gedir. Qırmızı rəngdə damarlar ürəyin taç arteriyalardır, koronar arteriyalardır. Bu damarların məqsədi ürəyin özünü qidalandırmaqdır. Yəni, o əzələni işlətməkdir. Əzələnin çalışması üçün onu qan təchizatını ilə bərpa edir, təmin edir. Və qanla təmin edən, bax, bu damarlardır. Ürəkdən çıxan böyük damarlar onsa bütün bədənə, deyək ki, qanı ötürür. Amma özü sadəcə bu kiçik damarlar 3 ədəd, bəzi insanlarda 4 ədəd damarla qidalanır. Siz düşünün ki, bu damar hər hansı bir yerdən daralıbdır və keçid yoxdur, tamamən tutulub. Nə baş verəcək? Deyək ki, böyüdə bilsək... Məsələn, eyni bir şey operatorunuzu böyütürmək. Bax, buradan deyək ki, axın bu şəkildə gedir və buradan bir tutulma varsa, axıra qan getməyəcək və bu hissə, əlimdən aşağı olan hissə, bu kəsim qansız qalacaq, nekroz deyirik biz bunun adına, yəni o toxuma, o hüceyrə öləcək və beləliklə ürəyin o qismi çalışmayacaq. Buna biz miokard infarktı deyirik. Bu miokard infarktını biz birinci sadaladıq ona görə ki, o daha çox mu yayılır? Ən çox ölümlərə səbəb olan və ürək xəstəlikləri arasında rast gəlinən problemdir. Miokard infarktı. Və gələk sizin sualınızı hansı şikayətlərlə özünü göstərəcək? Məsələn, miokard infarktı. Miokard infarktı öncəki şikayətləri deyək, iki qrupa bölək bunları. Bir qrup insanlarda bu həqiqətən də özünü tipik şikayətlərlə göstərər. Hansılardır? Məsələn, burada mən göstərə bilərəm. Göstərək, təbii şəhərdə. Məsələn, deyək ki, bu bir, daha çox kişilərdə rast gəlinir ölüm faizi. Onu da soruşum, söhbət düşmüşkən, niyə daha çox kişilərdə? Xanımların qoruyucu bir mələyi var. Adı estrogendir, qadın cinsi hormonu. Və xanımlar klimaks periyoduna qədər, klimakterik dövrə qədər, nə qədər ki, estrogen səviyyəsi normaldır. Yəni, hər ay menstruasyon sikli görən xanımlardan söhbət gedir. O xanımlarda estrogen onu qoruyur. Bu bir ədəbiyyat məlumatıdır və çox həqiqətən möcüzə axtarırıq hər zaman, bu bir möcüzədir. Estrogen, qadınların cinsi hormonu. Amma mən 55 yaşından sonra xanımlarda infarkt, ölüm, insult ehtimalı daha çox olur. Bəylərimizdə, kişilərdə, bizim həmcinslərimizdə isə 30 yaşdan etibarən idi, artıq gəncdir. Mən keçən dəfə 26 yaşında bir miokard infarktını qəbul etdim. Şikayətlər bundan ibarətdir. Düşünün, öncə ağrılar fiziki aktivlik zamanı yaranır. Tam boğazımızdan, bax buradan, vidacı çıxır deyirik bura və xəncərə bənzər çıxır deyirik. Bu nahiyyədə tamamən bu şəkildə döşümü üzərində, sternum dediyim, döşümü üzərində bir ağrı olur, yanma olur, göynəmə olur. Pirəkən çıxarkən, yoxuş çıxarkən, sürətlə yol yeriyərkən, əlimizə bir əşyə alarkən, yəni ürəyin üzərində yükü saldığımız zaman belə bir ağrı olur. Bu ağrı sol çeynə,
doğru yayılır, sol tərəfə yayılır, sol qola doğru yayılır, boynun sol tərəfinə yayılır və təbii ki, buradan sol çənəyə doğru yayılır. Bu tipik şikayətlərdir. Tipik şikayətlərdir. Bu o deməkdir ki, artıq damarda daralma var və belə insanlar mütləq gəlib müayinələrdən keçməlidirlər. Aman miokard infarktının qapısının ağzındadır. Yəni qapının dəstəyini əlimizə almışıq, bir tək qapını açmamız lazım. Ciddidir vəziyyət. Çox ciddidir. Oynamaq üçün deyil bu. Ay, nə bilim, ağrıdım, gedim istirahət edeyim, neyim. Qətiyyən, qətiyyən. Amma bəzən də görürsünüz ki, sakit durduğu yerdə eyni şey baş verir. Artıq 20 dəqiqədən artıq çəkərsə bu proses, bu artıq miokard infarktı deməkdir zaman etibarilə. Və bu adamın 3 saatdan 6 saata qədər zamanı var. Çünki daha önəmli damar tutulmuşsa, o insan həyatını o 6 saat ərzində itirəcəkdir və 3 saat ərzində itirəcəkdir ki, çox gözəl vurularınız aritmiyalar, ritm pozunluqları nəticəsində itirəcəkdir. İndi bunların biz hamısına danışacağıq. Bayaq həkimin qeyd elədiyindən belə məlum oldu ki, bu problemi yaşayan insanlar, bugün bizim üz tutacağımız insanlar daha çox kişilərdir. Daha çox kişilərdir, amma qadınlar da bu problemi yaşayırlar. Qadınların deyir, cinsi hormonu onların bir növ qorucu mələkdir. Kişilərin cinsi hormonları olan başının bəlasıdır. Yəni, reallıq belədir. Və çox da arxain olmasın xanımlar, çünki xəstələrin, miokard infarktı keçirmiş xəstələrin sayına baxdıqda kişilər daha çoxdur, amma ölümlərin sayına baxdıqda qadınlarda daha çoxdur. Bu da bir paradoks əslində. Mən sizə deyim, xanımlarda ən çox əgər süd vəzinin xərçəngindən dünyasını dəyişirlərsə, hər dünyadakı 6 xanımdan deyək ki, belə deyək, hər 15 xanımdan deyək ki, birində süd vəzi xərçənginə dünyasını dəyişirsə, hər 6 xanımdan ikisi miokard infarktı və ya insult dediyimiz aterosklerozun ağırlaşmasından dünyasını dəyişir. Hətta. Bütün dünya üzrə. Bir zəngimiz olmalıdır bizim. Eşidə bilirikmi, dostlar? Rasim bəy? Bəli. Rasim bəy, buyurun. Adaşınız. Rasim doktora sualınızı verə bilərsiniz, buyurun. Salamlayıram. Salam. Sinamızı. Təşəkkür edin. Mənim sualım belə olacaqdır. Deməli, məndə ürəyimdə 3 damar tutulub. 3 damar tutulub. Yəni, operasiya eləmək mümkündür. Amma o ilə bərabər bir dənə problem var. Mənim böyrəyimin üstündə kistə var. İndi doktor da yəqin ki, yaxşı bilir ki, böyrək laxtalanmanı sevir. Ürək əksinə durulmanı sevir. Yəni, məndə ürək imkan vermir ki, böyrək operasiya eləyim. Böyrək də imkan vermir, ürək operasiya eləyim. Yəni, elə bir həkim də yoxdur ki, yəni, həkimlərdə olmuşam. Elə bir həkim də yoxdur ki, heç olmasa 50% qarantiya versin ki, bu operasiyadan mən sağ salamat çıxacaq. Rasim əlim. Bəli. Allah ömür versin sizə. Bir balca səbr eləyin. İndi həkimin sizə sualları ola bilər. Hə. Var mı sual? Yox, sualım yoxdur. Aydındır məsələ. Hamısı aydındır. Bəli. Yaşını sadəcə soruşacağım. Yaşım deməli 53, martda 54 olacaq. İnşallah, Allah uzun ömür versin. Təşəkkür edirik. Çox sağ olun. Diqqətlə deyin televizordan, zəhmət olmasın. Birinci, Rasim əlim, əziz adaşım, belə bir həkimlər var, yoxdur deyil. Söhbət nədən gedir burada? Böyrəkdəki hər hansı bir törəmənin olması və xəstəliyin olması tək bir halda buna əngəl ola bilər, tək bir halda. O da qanda kreatinin deyilən bir göstəricinin yüksək olması, aşırı dərəcədə yüksək olması. Bu, angiografiya və stent implantasiyası və ya belə deyək, damarların invaziv üsulla açılmasının zamanı istifadə olunan kontrast maye üçün əks göstəriş hesab edilir. Amma belə olduğu halda belə, ağciyər yanaşı olaraq düşünün, bəzi pasiyentlərim gəlir, sizin probleminiz yanaşı olaraq bir də ağciyər ödəmi də var. Bunlara da olmaz. İkili əks göstəriş. Belə pasiyentləri biz nəzarət altında yatırırıq stasionara. Stasionar şəraitində müayinəyə, proseduraya hazırlayırıq. Onun kreatinin səviyyəsini aşağı salırıq. Həkim, nefroloq əgər ehtiyac varsa dəvət edirik. Onunla bərabər, yəni konsulum qərar verilir. Bu şəkildə əks göstərişlər minimuma indirilir. Lazım olan birincili işlər görülür. Sonra yenədən
qayıdaraq digər kreatin məsələsi, böyrək məsələsi ilə uroloq və nefroloqlar uyğun sahə üzrə məşğul olurlar. Bu demək deyil ki, əgər sizin böyrək üstü vəzdə bir kistik törəmə varsa, bu əks göstərişdir. Xeyr, əsla. Ola bilsin ki, qanda kreatin səviyyəsi yüksəkdir. Bu da var. İkinci bir tərəfdən böyrəyinizi qidalandıran damarın darlığı da ola bilər. Hardan bilirsiniz ki, bundan deyil də kistik törəmədəndir? Bunu yoxlatdırmışsınız mı? Məncə, biraz daha detallı müayinə ehtiyacınız var. Buyurun, gəlin, müraciət edin. Və Rasim müəllimə deyək də, Rasim doktor fikirlərini dedi. Rasim müəllimə bir daha deyək ki, əgər nəsə soruşmaq istəsəz, müayinəyə getmək istəsəz, bir sualınız olarsa, Grant Hospitalda adaşınız sizi görə bilər, qəbul edə bilər. 11-17 qısa nömrəsi var. Buyurub zəng vura bilərsiniz və ətraflı məlumatı öyrənə bilərsiniz və rahat bu məsələ ilə bağlı sizinlə maraqlanar, məşğul olar. Və digər izləyicilər, zəng vurmaq istəyirsinizsə, Yaşamaq Gözəldirin telefonu, qaynar xətt efrin nömrəsi tamamilə pulsuzdur. 585-35-15. 02 ilə zəng vurursunuz, bu dəqiqə siz canlı yayıma birbaşa bağlanırsınız. Ürək problemləri, miokard infarktı, bunun səbəbləri, bunun əlamətləri, danışırıq və danışacağıq, aritmiya, bunun müxtəlif formaları və eyni zamanda ürəkdə özünü göstərən digər problemlər. Bu ilə bağlı nə sualınız olarsa, saat 4-ün yarısına qədər vaxt sizə işləyəcək ARB-də canlı yayımda. Əlamətlər dedik. Bunlar tipik şikayətlərdir. Bir də var atipik şikayətlər. Yəni, deyək ki, tam qarşı tərəfə keçəcəm. Deyək ki, sadəcə sol çənədə bir ağrı var. Yəni, diş ağrısı kimi özünü göstərir. Bunlarda yoxdur. Yox, heç yoxdur. Sinədə ağrı yoxdur. Diş ağrısı kimi özünü göstərir və belə pasiyentlər stomatologa gedirlər. Və ya epigastral nahiyədə, mədənin üstündə burada bir çox ciddi bir ağrı baş verir. Hətta ondan öncə yemək yiyənlər belə deyir ki, mən zəhərlənmişəm, durub gedirlər toksikologiya, orada mədənə baxılması, yuyulması, o dediyim qızıl standart saatları itirir və belə insanlar dünyasını dəyişirlər. Amma qurban sizə, yəni uşaqlar indiyə qədər məsələn düşünərdiniz ki, mədəniz ağrıyar, ürəkdən olar bu. Yəni burada ağrı olar, ürəkdən olar. Və ya dişiniz ağrıyar, ürəkdən olar. Ya da dişiniz ağrıyar. Deməli, kimlər düşünməlidir? Gəldi, yəni önəmli məsələyə. Kimlər düşünməlidir? Bax, bu lövhədə ona görə ən başdan bunları qeyd etdim. Risk faktoru olan insanlar. Hansılardır risk faktorları? Məsələn, 1. Şəkərli diabetdən 5 il və ya ondan artıq əziyyət çəkən insanların hər biri. Şəkərli diabet, 2-ci tip, 1-ci tip fərq etməz. 5 il və ya ondan artıq şəkərli diabetdən əziyyət çəkirsə, 2-ci arterial hipertaniya, yəni təzyiq xəstəliyi. Burada çox önəmli bir məqam var. Ay, mən getdim, əsəbləşdim, bir stresə girdim, maşını sürürdüm, qarşımdan bir pişik qaçdı və ya birisi keçdi, ona həyəcanlandım, təzyiqim yüksəldi. Bu deyil, təzyiq xəstəliyi ona deyirlər ki, bir insanın əhval ruhiyyəsi ən yaxşı olduğu halda, horizontal, yəni uzanmış bir vəziyyətdə, eyni qoldan günün müxtəlif saatlarında ölçülərsə, yəni qısacası 140-90 mm cüvə sütundan aşağı deyil bu adamın təzyiqi, Davamlı olaraq və belə insanlar təzyiq xəstəsidirlər. Bu, ikinci səbəbdir. Təzyiq xəstələri, təzyiq yüksəlməsi deyil təzyiq xəstəsi və qanda xolesterin miqdarının yüksək olması. Bax, maşallah, gözəl xanımlar əyləşib burada studiyamızda. Gələcəkləri parlaqdır, gələcəklər hələ qarşıdadır. Səhər evdən çıxanda, mən birbaşa sizləri nəzərdə tutmuram, sizin simanızda bütün tamaşaçıları nəzərdə tuturam. Səhər evdən çıxanda deyirsiniz, bax görürsünüz, nə gözəl geyinmişsiniz, rəngarəng geyinmişsiniz, ayaqqabımız bu olsun, geyimimiz bu olsun. Bəs qanda xolesterin səviyyəsinə xəbərimiz varmı? Doktor, əksəriyyətimizin yoxdur, indi o xolesterini yaradan səbəblər, çoxaldan səbəblərdən danışacaq bir reklamlardan sonra. Geçək reklama. Səsküy, ürək xəstəliklərinə səbəb ola bilərmi? Ürəyini qorumaq istəyənlər, bu 3 sadə şərtə əməl etməlisiniz. Bəs ürək damar sistemi xəstəliklərinə səbəb olan əsas faktorlar hansılardır? Yaşamaq gözəldirsə, tam sürəti ilə davam edir. Rasim Məhərrəmov. İnvaziv kardiolog, Grant Hospitalan çox dəyəli mütəxəssis. Bugün studiyamızdadır. Bugün ürəklə bağlı sualları ürəklə cavablandırır. Ürəyiniz ağrıyırsa, ürəyiniz narahatdırsa ya da ürəyiniz heç ağrımır, sadəcə olaraq orqanizminizdə başqa şikayətləriniz varsa, diqqətli olun. Diş ağrısından danışdıq.
Sonra çiğin ağrısından danışdıq, mədi ağrısından danışdıq. Bundan əziyyət çəkən insanlar belə, bunu yaşayan insanlar belə diqqət olsunlar. Ürək öz problemi barədə insana necə xəbər edir? Bax, bundan danışırdıq. Mədədən danışdıq, mədəyə keçdik. Aha. Biz indi, mən sadəcə bir kiçik xatırlatma edəcəm. Buradakı bu mulyajımız biraz sanki içinə baxdığım, üstdən baxanda yaxşıdır, içinə baxanda artıq infarkt keçirmiş bir insanın ürəyidir. Çünki artıq rəngindən bəllidir, təxminən belə olur elə, qaralmış bir şəkildə nekrotikdir. Dedik ki, bax, məsələn, mənim adaşım zəng etmişdi, Rasim müəllim az öncə zəng etdi, dedi ki, 3 damar tutulub. Yəni, 3 damar olur normalda elə, koronar arteriyalar, yəni hamısı tutulub, bu o deməkdir. Çox kritik bir vəziyyət deməkdir bu. Düşünün, yaxından göstərsək əgər, operatorumuz, bax, bu birinci qırmızı damar, ikinci damarımız buradan gedən və bir də arxada bir damar var, görürsünüz, arxadan gedən bir damar, bir də bu damar var. Bu üç damarın hər üçü qırmızı rəngdə gördüyümüz bu aortadan, böyük bir damardan başlanğıc götürür. Burada daralma olduğu zaman, nə baş, tutulmadan bəhs etmir, tutulma artıq miyokar infarkt deməkdir. Yəni, 50%-dən daha çox darlıqdan söhbət gedir, mən çəkib göstərəcəm. İnsanlar yol yeriyərkən, nə dedik? Dedik ki, sinənin ortasında bir göynəmədən söhbət gedəcək və məcburən dayanacaqlar, çox hərəkət etməyəcəklər. O göynəmən yanaşı olaraq təng nəfəslik, bəzən isə pləkən çıxdıqları zaman artıq göz qaralması, huşun, belə deyək, avazıması deyək bundan, presenkov və senkov tamamən bayılma halları baş verə bilər. Təzyiqin anidən aşağı düşməsi, dərinin avazıması, ağarması, rəngin ağarması, soyuq tərin olması kimi hallar da bu ağrı ilə yanaşı ola bilər. Ağrı isə, ağrıya qaldıqda isə, dedik ki, ağrı atipik yerlərdə belə ola bilər. Bəs kimlərdə ola bilər? Hər bir insan indi evində oturub deyir ki, aman məndə də deyək ki, mədə ağrısı var. O deməli, mənim mədəm ağrısı, mən nə bilim, indi mədəmləndi, yoxsa ürəyimləndi. Mən də bayaqdan onu fikirləşirəm ki, ürək hara, diş hara, yəni orada niyə? Buna atipik şikayət deyirlər. Əgər bizi dinləyən tamaşaçı 5 ildən artıq şəkərli diabetdən dedik ki, mən sadəcə təkrar edirəm ki, xatırladım, şəkərli diabetdən əziyyət çəkirsə, bu bir. İkinci, genetik risk faktoru varsa. Nəsildə kimdəsə olubsa. Mütləq, bəli, çox önəmlidir. Məndə elə pasiyentlər var ki, onlarda kişilər arasında heç kim 40 yaşı olmuyor, amma 30-larda miyokard infarktı keçirir. Bu dərəcədə dominant bir risk faktoru. Hətta bir nəfər də olsa belə yetərlidir ki, resessiv gen olaraq insanda baş vermiş olsun. Yəni, genetik risk faktoru. İki, arterial hipertoniya haqqında danışdım. Dedim ki, təzyiq xəstəliyi, yəni normalda davamlı olaraq 140-90 mm civə sütunu və ya onun üzərində arterial təzyiqi varsa, eyni qoldan ölçüləndə bu da. Bu da üçüncü bir səbəbdir. Qanda xolesterin miqdarının artıq olması. Gəlin ona diqqət yetirək. Deyək ki, bax, belə bir, o az öncə mənim ürək üzərində göstərdiyim... Gəlin, belə deyək, özür istəyirəm, mən bu löfəni bu tərəf edeyim, bizim auditoriyadan dostlar da görsünlər. Təşəkkür edirəm, çox gözəl olar. Aha, buyurun. Aha, minnətdaram. Görürsünüz mü? Təsəvvür edək ki, bu bir damardır, ürək damarı. Rasim bəy də az öncə Rasim müəllimdə və ya ona bənzər insanlarda tutulmuş dediyi damardır. O taclardan birisi. Tac damarlardan biridir. Və qanın axın sürəti deyək ki, yuxarıdan aşağıya doğru gəlir. Belə təsəvvür edək, bu bir küçədir, bir prospektdir, küçədir və bu gedən insanlıq qan hüceyrələri isə, bunun içində hərəkətinin qan hüceyrələri isə onlar, deyək ki, insanlardır. Bir istiqamət üzrə gedirlər. Hər bir insan biri saqqız çiğniyəcək, kağızını atacaq, biri bir şirniyyat vasitəsi alacaq, ona qabığını atacaq, biri nəyə atacaq, nəyə atacaq, onlar hara toplanacaq, bu küçənin kənarına toplanacaq, düzdürmü? Və axşamlar o zibilləri toplayan maşınlar gələcəklər, o zibilləri götürüb aparıb atacaqlar. Bu, insanlar qan hüceyrələridir. Bu zibillər LDL dediyimiz pis xasisəli, yəni aşağı sıxlıqlı xolesterin, low density lipoprotein deyilir ingiliscə, aşağı sıxlıqlı xolesterinlərdir. Onları toplayan zibil maşınları isə HDL, yəni yuxarı sıxlıqlı xolesterin dediyimiz xoş xasisəli xolesterinlərdir. Amma diqqət yetirək, hər iki xolesterin hər bir insanda var və hər ikisini qaraciyər sintez edir, hazırlayır. Sadəcə bunların balansı çox önəmlidir. Bəzi insanlarda LDL o qədər yüksək olur ki, bu küçə o qədər artır ki və belə bir keçilməz bir halla... Bu onu da yığışdırıb apara bilmir. Bilmir və
keçilməz bir hala gəlib çatır. Təsəvvür edin ki, belə olan halda bura gedən qanın miqdarı azalmış olur və burada həmin o nekrotik zona formalaşır. Mən sizdən bir şey öyrənmək istəyirəm. Niyə elə olur? Niyə pozulur? Niyə o balans pozulur? Niyə hər kəsdə olmur, bəzi insanlarda olur? Və bundan danışaq birazdan, amma zəngimiz var. Tamam. Olar mı? Rafiq bəy? Vasif bəy, Vasif bəy, salam. Aha, buyurun. Salamlayıram hər kəsi, doktor da salamlayıram. Təşəkkür edirik, çox sağ olun. Doktor, deməli bir dəfə mən uzandığım yerdə sol tərəfimdə uyuşma baş verdi. Sol əlim, ayağım hər tərəfi uyuşdu. Onu da dediyim ki, 27 yaşım var. Təbii tibbi yardım gəldi. Təbii tibbi yardım dedi, kimi dağrısıdır. Rəyin qədərlənməsi səhəri getim çıxarıldı. Həkimin biri dedi ki, heç bir şey yoxdur, sinir ağrısı. Digər bir həkimə getdim. Həkim baxdı, dedi, sizdə perikarditdir. Sonra başqa bir həkimə göndərdi Bakı şəhərində. Həkimə getdim, o həkim dedi, heç bir şey yoxdur. Ondan sonra xaricdə getdim bir həkimə və həmin həkim də baxdı, heç bir şey dedi, heç bir şeyiniz yoxdur. Sadəcə sinir ağrısıdır. Bu olur, mən indi gəldiyim zaman böyle təngi nəfəsli olur, düzdür. Bir köynəmə bir dəfə o zaman olmuşdu, əlim ayağım uyuşanda. Onu da deyirəm ki, ondan əvvəl mən öz adımı itirdim. Onunla bağlı çox uzun diskret yaşadıq biz. İndi həkimlər hamısı onunla əlaqələndirdi ki, sinir ağrısıdır. Yəni bunun sinir ağrısı oya bilmə ehtimalı var mı, yoxsa perikardit olma ehtimalı, ona görə mən atıqmışdım sizi. Yaşınız neçədir, özür istəyirəm? 27 yaşım. Çox gəncsiniz. Əslində səsiniz çox yaşlı gəldi. Mən inandırmışsınız. Mən bir halısı bir 50 civarında belə bir insan alaqlamışdım. Mən də 50-60'larda belə bir yaş düşündüm. 27 yaşınız var. Bu artıq bütün söhbəti dəyişir. 27 yaşında gənc bir ol. Təşəkkür eləyə bilərik. Bir sualım yoxdur. Aydın dərşi. Bəli, bəli. Diqqətlə dinləyin. Çox sağ olun, Vasif bəy. Çox maral bir məqamdəsində. Diqqətlə dinləyin. 27 yaşında çox təəccübləndim mən də səs olaraq. Ailə tragediyası var, ailədə bir stres var, övladımı itirdim. Həyatında yaşanan bir belə deyək də, problem var. Bəli, çox ciddi stres var, psixoloji faktoru var. Mənim anlamadığım bir məqam var, o, sadəcə ona verəcək sual deyil tamaşaçıya, o yüzden mən o sualı səsləndirmədim. Bəli, 27 yaşında gənc bir oğlanda sinir ağrıları ola bilər. Panik atak dediyimiz, əvvəllər adına nevroz deyirdilər, sonra Ümumi Dünya Səhiyyə Təşkilatının diaqnozlar siyasında o diaqnoz yoxdur artıq. Panik atak, çünki psixoloji fondur orada, etiologiyası, yaranma səbəbi psixoloji olduğu üçün panik atak deyilir. Bəli, artıq sinir məsələ deyil. Bu ola bilər, perikardit tamam başqa bir məsələdir. Perikardit nədir, bilirsinizmi? Təsəvvür edin ki, bu balaca bir ürəyin, yox, burada bir ürək var. Mən bu ürəyi götürüm, burada çox yaxşı onu göstərmək mümkündür. Baxın, bu ürəkdir, təsəvvür edin, bu ürək bu şəkildə yerləşir. Bu ürək bir kisənin içindədir, bu şəkildə tutub. Bu kisənin adı perikarddır. Və ürək daima çalışır. Bu kisəyə sürtünməsin deyə normalda biraz yağ yastığı dediyimiz bir kiçik bir yağlı maye olur içərdə ki sürtünmə olmasın. Təsəvvürün perikardit o deməkdir ki, necə qrip olanda burun suyu biraz da daha razıq artır seyrekli qişadan. Perikarddakı mayenin də miqdarı o qədər artır ki, ürək suyun içində qalır. Və ürəyin ultrasəs müayinəsi, sadə bir ultrasəs müayinəsi, ekokardiografi ilə baxdığımız zaman biz onsuz da perikarditi görürük. Rahat görmək. Çox rahat görürük. Baxan kimi ilk pozisiyadan belə görmək mümkündür. Bunu heç də nəyinləsə diferensiasiya etmək lazım deyil və perikarditlə digər diferensiasiyalar çox rahat aparılır. Mən özür istəyirəm, bu sorudan yaranan bir şey olur, yoxsa nədən olur o perikardit olarsa? Bunu da yaranmaq ehtimalı nədir? 5-15 yaşlarında beta-streptokokdan, beta-streptokok desək biraz anlamayacaqlar, tez-tez angina, tonzilit olan insanlarda boğazı gəlir və qana keçir o infeksiya. Və nəticə itibarilə də çox maraqlı bir hal var. Hər zaman revmatizma deyib keçirlər və oynağım ağrıyır, dizim ağrıyır, dirsəyim ağrıyır deyib keçirik. Niyə? Çünki bu Allahın bəlası olan bax bu beta streptokok qırdaq toxumasını çox sevir. Və ən böyük qırdaq toxumaları bizim oynaqlarımız deyə ağrıyır. Amma ən vacibi ürək qapaqlarımızdır. Gedir, ya qapaqları zədələyir, buna deyirlər revmatik endokardit. Ya bu perikardı zədələyir, bunun adına revmatik perikardit deyilir, bu səbəbdən ola bilər. Və ya, deyək ki, görürsünüz, burada ağciyər var, ağciyərin yanındadır. Ağciyərlərdə bir durğunluq və ya problem olduğu zaman qonşu olduqları üçün keçir və orada da perikardit yarana bilər.
Dediğim odur ki perikardi tamam başka bir məqamdır və 27 burada yaşında o tamam başka şikayetler. Perikardit, ciddi perikarditi olan bir adam birinci uzana bilməz, horizontal vəziyyətdə boğular. İkinci perikarditin şikayetleri heç də elə deyil, tamamen fərqlidir. Ağrısı belə kürəyin arxa tərəfində olar, daha çox. Və perikarditin diagnostikası çox asandır. İki forması var, quru və ya usul dediyimiz bəsit tərzdə isə mayeli perikardit. Ekokardiografik müayinə ilə perikardin iltihaplı olub olmadığını qan analizləriyle onsuz da biz görürük. Onun azlığı da problem yaradır, elə mi? O mayenin azlığı da. Mayenin azlığı olmur adətən. Yaradan bizi çox unikal yaradıb ki, o hər zaman perikard yer. Sadəcə nə baş verir? Perikard özü səhifələri, visceral parietal dediyimiz o perikard yarpaqçıqları iltihaba uğrayır, qalınlaşır və par-par oradan yanır. Sanki kök kilolu insanın mədaltı vəzi kimi o qədər parıldayır ki, ultrasəs müayinəsində etdiyimiz zaman ürəyin ekokardiografiyası deyirik biz bunu. Adi bir probla baxırıq. Oradan yani çok güçlü bir belə dominant bir ağ rəngdə bir parlaq ışık bizim gözümüzü, diqqətimizi onsuz çəkir. İndi maraqlı bir məsələ. Vasif müəllim bayazan bunu. Vasif qardaş deyə də mən elə bildim vallahi 50 yaşlıdır. Onun indi müraciət edəcəyi insan kardioloqdur, nevroloqdur, nevropatoloqdur, kimdir? O gözəl sualdır. Öncə buyursun gəlsin. Kardioloji tərəfdən problem olub olmadığını gəldiyi gün biz müəyyən edə bilərik onsuz. Orada bir problem yoxdur. Yanaşı olaraq hansı bir problem var? Məsələn, ola bilsin ki, sadəcə psixoterapevtə psixoloqa ehtiyacı var. Nədənsə insanlarımız orada da yanlış anlayırlar. Mənim psixoterapevtə, yəni mən ruh sağlığım yerində deyil ki, siz bir elə bir anlaşılma olmasın, yanlış anlaşılma. Burada həqiqətən də yaşanmış stres var. Burada konkret atipik bir ağrılar var. Ağrılar ürək mənşəlidir, hələ deyilən heç kəs deməyibdir. Perikardit dediğimiz tamam başka bir məsələdir. Sanki şimal rayonuna gedəcəkdi, gedib cənub rayonuna çıxmışıq, deyir, orada deyirik ki, bəs hansı tərəfə gedəcək. Bu yanlışlıq. Bu qədər bir-birinə aidiyyəti yoxdur. Çox 180 dərəcə bəli, çox fərqli bir məqamlardır. Və gələk digər bir məsələyə. Mən özür istəyirəm, bir məsələ mən xatırladım, sonra keçək bu xolesterin məsələsinə. Bax, biz bugün studiyada Rasim doktorla bütün bu məsələlər barədə danışırıq. Suallar gəlir, zənglər gəlir, nəsə soruşurlar, insanlar öyrənmək istəyirlər. Bir nömrə deyəcəm, qısa nömrə 11-17. Qrant Hospitalda Rasim doktor, bax, ürək şöbəsinin rəhbəridir və sizin bütün suallarınızı orada cavablandıra bilər. Zəng vurursunuz, ətraflı soruşursunuz, nə olsa sizə aydın deməyə, çatdırmağa, aydınlaşdırmağa hazırdır. Ünvan da haradır? Həsən Əliyev küçəsi, əvvəlki İnqilab küçəsi, Asan xidmətin yanı. Bax, o xolesterin toxunaq, qısa olaraq zəhmət olmasa, insanın yaxşı, niyə hər kəsdə olmur, bəzi insanlarda o balans bozulur, niyə? Məsələn, deyək ki, genetik risk faktor, biri bu, ailəvi hiperxolesterinmiyə deyirlər bunun adına. Ailədə bunlar da belədir, genetik. Bir bu, ikinci, qidalanmada olan yanlışlıqlar. Sizə çox sadə, bəlkə də milyon insanın sizdən soruşduğu bir şeyi soruşacağım yerə. Qoyun əti, mal əti, toyuq əti, nə bilim, bunlar mı? Bəli, mahiyyət nədir? Dünyada ən çox xolesterin tərkibi malın qaraciyərindədir. İkinci yumurtanın sarısındadır. Yumurtanın sarısı olduğu kimi damarın içindədir. Bunu yemiyək mi sarısını? Yeyirik, amma kimlər yeyir? Risk faktoru olan insanlar diqqət etsinlər buna. Təzyiq xəstələri, şəkər xəstələri sarısını olmaz, yeməsinlər. Sarısını yeməsinlər. Ağı tamamən proteindir, əzələ üçün bir yanacaqdır. Gözəl, sarısını kənara qoysunlar. Normal insanlar təbii ki, yeyə bilər. Yumurtanın bir ədədində 40 kalori var. Düşünün, bir ovuc fındıqda əgər 300 kalori varsa, bir saat ərzində biz yeriş bantı üzərini qaçdığımız zaman heç 300 kalori yandıra bilmirik. Amma bir ovuc fındıqla biz onu həll edirik. Halbuki bir ovuc fındıqla kimsə qənaətlənmir gün ərzində ki, mən nə isə yedim. Hətta ondan sonra gedək bir yemək yedik, deyirlər. Bu məsələ var. Yaş və cins faktoru çox önəmlidir. Yaş, cins faktoru o deməkdir ki, az öncə biz toxunduq. Bəylərimiz 30 yaş və ya onun üzərində, xanımlarımız isə 55 yaş və ya onun üzərində. Niyə 55? Dedik ki, klimakterik periyoddan... Adət alının bitdiyi dövrdən sonra. Sonra. Gəlin belə eləyək də. Bunların hamısını biz reklamdan sonra deyək, qalanlarını. Olar, buyurun. Bizdə də reklam deyindi. Reklamdan sonra bütün sualları çalışacaq, cavablandıraq.
Rəsmi rəqəmlərə görə hazırda Azərbaycanda 9000-ə yaxın vərəm xəstəsi qeydiyyatdadır. Yoluxma daha çox 25-44 yaş arası şəxslərdə olur. Ağciyər Xəstəlikləri İnstitutunun direktoru Mavini İradə Axundova bildirir ki, bu gün əsas narahatlıqlarından biri vərəmli xəstələrə qarşı münasibətdir. Mütəxəssis deyir ki, vərəmdən qorxmaq lazım deyil. Bu, sağalan xəstəlikdir. Həssaslığına görə vərəm mikobakteriyalar cürbəcürdür. Ən az müalicə kursu, vərəmin müalicə kursu 6 aydır. O halda ki, vərəm mikobakteriyası həssas olur. Ən uzun vərəmlə müalicə kursu 24 aydır, yəni 2 ildir. İradə Axundovanın sözlərinə görə bəzən bir müddət müalicə aldıqdan sonra xəstə özünü yaxşı hiss edir və artıq həkimlərin tövsiyələrinə əməl eləmir. Bu isə həmin şəxsin sağalmaması ilə nəticələnir. Müalicəni başlamaq azdır. Müalicəni tam qurtarmaq lazımdır ki, sən cəmiyyət üçün, ailə üçün tam sağlam insan olarsan və vərəm mikobakteriyasını yayan bir subyekt olmayasan. İradə Axundova Azərbaycanda vərəmlə mübarizə üçün bütün şəraitin yaradıldığını deyir. Xəstəliyin müayinəsi, müalicəsi və dərmanlar pulsuzdur. Mütəxəssis bildirir ki, vərəmli şəxslərə psixoloji dəstək göstərilsə, onlar daha tez sağala bilər. Vərəm problemi yaşayan insanlardan qorxmaq lazım deyil, qaçmaq lazım deyil. Bu problemlə bərabər mübarizə aparmaq lazımdır. Ən önəmlisi odur ki, insanlar istənilən xəstəliyə haqqında məlumatda olsunlar. Bizim təşkilatda dəstək olan dostlar var, onlara mən təşəkkürümü bildirirəm. Bu problem barəsində insanları məlumatlandırırlar, bildirirlər, problemi tanıdırlar. Bir çarxı izləyəcəyik, ondan sonra da söhbətimiz davam edəcək. Ürək xəstəlikləri də sağalır. Çox görülməsinə baxmayaraq, artıq yaşının hətta 30-lara gəlib düşməsinə baxmayaraq bu problemlər də sağalır. İndi Rasim doktorun biz onu öyrənəcəyik ki, ürək problemi varsa, bunu təsdiqləmək üçün qulaq mı asırsınız, yoxsa kəsib baxırsınız, yoxsa rətgən mi eləyirsiniz, üzəyinə baxırsınız, nə ilə baxırsınız və ürək problemi necə üzə çıxır? Necə dəqiqləşdirilir? Əslində, həkimin baxışından sonra təbii ki, mən burada da qeyd edə bilərim. Əslində, bu ayın sonuna qədər məsələ bu fürsətkən ilk dəfə gəlişimdir sizin proqramınıza. Və bu fürsətdən faydalanlar həkim baxışı demişkən, ayın sonuna qədər, o bir söz var, elçiliyə gəlinə deyir, verdim, getdi. Ayın sonuna qədər həkim müayinəsini, baxışı ödənişsiz olacaqdır. Bu proqrama baxıb gələn hər bir insan üçün bu ayın sonuna qədər həkim konsultasiyası olmayacaqdır. Bunu mən buradan vurğulayım. Qrant hospitalda. Üst dursuz. Deyirsiniz ki, yaşamaq gözəldirə baxırdıq. Siz Rasim doktor orada dedi ki, bəs gəlin biz həkim baxışını tam ödənişdə eləyəcəyik. Problem yoxdur. Bəli. 11-17 zəmrə və ətrafda məlumat əldə edə bilərsiniz yer gəlmişkən. Bizim isə nömrəmiz 585-35-15-dir. 012-nə zəmrə sualınızı verə bilərsiniz. Verişin sonuna qədər, 4-ün yarısına qədər. Ürəyi necə müayinə edirsiniz? Həkim baxışından başladıq. Və həkim baxışı İki hissəyə bölünür. Təbii ki, xəstənin şikayətlərini dinləyirsən, onu müayinə edirsən, ürəyini dinləyirsən, ciyərlərini dinləyirsən və s. bədənə baxırsan. Amma onun xaricində hər zaman bu köhnə illərdən, sovet dövrümündən qalma bir elektrokardioqrama var. Bizdə bir xeyir-şər yerlərinə gedəndə də bizdə bir adət var. Ürək həkimiyyən dərhal çıxarılır. Həkim ona bir baxın, görün burada bir problem var mı? Heç tanımıram kimdir. Göstərir, biz də baxırıq məmnuniyyətlə. Amma məsələ ondadır ki, bu elektrokardioqram 35% sadəcə informativ olduğu üçün sonradan exokardioqrafiya, ürəyin ultrasəs müayinəsi çıxdı ortaya. Və ürəyin ultrasəs müayinəsi belə nəyi göstərə bilər? Ürək normaldır, bu şəkildə yığılırsa, atom fraksiyası. Ürək əzələsində hər hansı zəiflik olarsa o və ya bu səbəbdən o zaman ürəyin yığılması çox-çox azalacaqdır. Və bunu yaradan əgər bizim göstərdiyimiz damar tutulmasıdırsa, bu lövhədə çəkdiyimiz bir məqamdırsa, o zaman
çok önemli bir muayenemiz var. Koronar angiografiya. Bu kızıl standart bir muayenedir. Anjiyo. Anjiyo kimi insanların tanıdığı, yani angiografi, bu Türkçesidir sadece bunun. Koronar angiografi ne demektir? Üreye gidalandıran taç arteriyaların rentgenografik görüntülerin elde olunmasıdır. 4-5 dəqiqəlik bir muayeneden söhbət gedir. Bir məsələni sizden öyrənəcəm. Daha doğrusu öyrənmək yox, bunu çatdırmaq istəyirik. Çünkü artık biz məlumatlıyıq. Angiografiya, anjiyo deyilən bir üsul. Mən xahiş edirəm, siz onu bildirin ki, ürəyi əməliyyat eləmir. Ürəkdə damarı açmır, ürəkdə damarı genişləndirmir, ora stent qoymur. Bəli. Bu üsul nəyə yarayır? Onu xahiş verin, bir daha deyin və yalnız nə üçün istifadə olunur? Koronar angiografiya bir müayinə üsuldur. Yalnız sadəcə müayinə üsuldur. Yəni normalda ürəyimizin üstündən axan, bax burada göstərəcəm, ürəyin üzərindən damarlar ki var, biz göstərmişdik. Bu damarları... Yəni monitorda da görüntülər var, bax. Bəli, onu mən indi izah edəcəm. Bu damarların içindən normalda qan axır. O qanın, damarın içində axan qana biraz kontrast maye əlavə edərək boyanır və görüntülər əldə olunur. Zəhmət olmasa. Mən ekranda göstərə bilərəm mi? Təbii. Bax, məsələn, bunu başdan bir görüntünü alsaq, çox maraqlı bir məqamdır. Bu insan, bu pasiyent bir xanımdır. Ən başdan alsaq bu görüntünü. Bu xanımdır və gəldiyində ən sondakı görüntünü alaq. Mən, burada durduraq, stop eləyək bunu. Gözəl. Bu xanım şəkərli diabetdən əziyyət çəkir. Baxın. Belə bir məqam var, bir nəfərin çox-çox uzaq olsun, hər kəsin Allah ürəyindəki bütün arzuları yerinə yetirsin, sonra qismət qədərini, o belə deyək də, həyat sonunu sonlandırsın, hər birimizi bir müəyyən motiv gözləyir. Bu xanım, bəzən insanlar var ki, yas yerinə getdiyin zaman deyirlər ki, necə oldu axı, bu adam dünən sağlam idi, deyirdi, gülürdü, danışırdı, əşi gecə yatdı, səhər durmadı məsələsi var. Bu xanım ondan geri döndü. Bu xanım çox da gözəl bir xanım və haradasa orta yaşlarda olan bir xanım idi, tam olaraq yaşını xatırlamadım, müraciət etmişdi, hətta libasını giymişdi, saçını düzəltmişdi ki, mən axşam toya gedəcəm. Niyə gəlmişəm? Bir qolumda, çiynimdə bir ağrı var, kürəyimə doğru bir az, bəli, az öncə göstərdiyimiz kimi, bəli, bəli. Biraz bir çox atipik bir şikayət gəlir, oradan bir ağrı var, bəlkə sinirdir, bəlkə buna bir müəyyən bir məlhəm sürəsiniz, bir şey eləyəsin, neyiniyim mən bunun üçün və s. Toya gedəcəm dedi. Mən dedim ki, şikayətiniz budursa, o risk faktorlarına baxdıq, nəyiniz var? Dedi, mən 12 illi şəkər xəstəsiyim dedi. Və estrogen yoxdur, çünki ekstirpasiya dediyimiz orqanları alıb götürüblər, əməliyyatla zamanında götürmüşdür. Belə olduğu zaman qoruyucu mələk yox, 12 illi şəkərli diabetin əziyyət çəkir. Gəlin sizi müayinə edim. Xanım axşam toya getsəydi, o toyu yasa çevirəcəkdi və ilk oynadığı zaman həyatını itirəcəkdi. Niyə? Xanımın həmin gün angiografiyasını etdim. Təbii ki, müayinələr bir-birini davamlı olaraq təsdiqlədiyi üçün. Bu damarıdır. Həmin o, düşünün ki, bu ürəkdir. Taclardan birisidir. Gördüyümüz damarlardır. 3 damar o. Ürək belə dayanıb da, belə göründür. Bəli, mənim adaşımın da zəng etdi. Bax, 1, 2, 3 damar var, bunlardır. Və bu damarlarda təsəvvürün ürək görsəmir, ancaq damarları görür. Çünki biz damarları boyamışıq burada. Və belə olan halda diqqət yetirin. Damarın normal diametri budur. Və getdiyi zaman necə incəlir burada? Buralar tutulub, elə mi? Bəli, bəli, bura tamamən kritikdir. Sonra yenə də, sonra bura diqqət yetirin, hansı vəziyyətdir. Burada da var, aşağıda da var. Və bu xanım həyatını xilas etdik. Bu xanım yaşayır, hələ də həyatdadır və mütəmadi olaraq da, belə deyək, zamanı gəldiyi zaman müraciət edir və biz ona baxırıq, yəni kontrol müayinələrdən söhbət gedir. Bu görüntünü hərəkət etdirə bilərikmi? Oynadım bunu, zəhmət olsun. Görürsünüz, ürək çalışa-çalışa angiografik müayinə geçir, necə damarlar tutulub. Bu insan infarkt keçiribdir, heç xəbəri də yoxdur. Bax, burada bu hissələrdə, tutulan hissələr buradır. Burada bax, konkret olaraq tutulub tamamən. Bax, buradadır. Bu infarkt keçirmiş insan təsəvvürün heç şikayəti yoxdur. Sadəcə şəkərli diabetdən 10 ildən artıq əziyyət çəkən insanlar, 5 ildən artıqdırsa xəstə olmaq ehtimalı yüksəkdir, 10 ildən artıqdırsa miokard infarktı keçirsə belə heç ondan xəbər olmaya bilər və qəfləti həyatını itirə bilər. Yəni, şəkərlim var deyə endokrinologa gedən insanlar üçün onu dedim, bir də kardiologa gəlsinlər. Çünki ölüm səbəbləri insultdur, miokard infarktıdır və hər ikisi bu damarların beyində tutulduğu zaman
insult adı fərqlidir. Ürəkdə tutulduğu zaman. İnfarkt deyirik, amma mahiyyət eynidir. Görürsünüz necə burada bir tutulma 1% axından söhbət gedir. Bu xanım bu 1%-dən düşünün bir də tərəkəm oynayır toyda. Və bu şəkildə o çox yaxşı alındı. Çünki xanımın həyatda qurtardı, toyda yasa çevrilmədi. Belə görür nə qədər insan var indi. İndi maralı burasındadır ki, bu angiografiya dediyimiz bu üsulu insanlar eyni zamanda müalicə üsulu olaraq bilirlər. Çox insan deyir ki, valla getdik, yoxladılar, dedilər bu ilə açılmadı, indi gəlin əməliyyat eləyək sizə. Belə düşünürlər, həqiqətən, real. Bəli. Bax, bu üsul yalnız ürəyi müayənə eləmək üçün ki, orada nəsə bağlanan damar var ya yox. Bir də bir şey soruşun, bu kontrast maye kiməsə olmaz deyə bilərikmi? Kimə olmaz? Əgər bir insanın böyrəkləri ilə, böyrəklərin funksional, bəli, o kreatin deyilən bir dəyər yüksəkdirsə, bu deməkdir ki, böyrəkləri bəsit dillə deysəm, süzmür. Və qanda kreatinin səviyyəsi o şey ki, şlaqdır, o xaric olmalıdır, qanda dəyəri yüksəkdir. O insanlarda olmaz, əgər miyokard infarktı ilə gəlirsə, o zaman tərəzinin gözünə qoyacaq, ürək kimi, böyrək kimi. Çünki böyrəyin sonra da toparlamaq olar, ən azından diarez xəstəsi ola bilər, amma ürək gedərsə bir ürəyimiz var, ikinci ürəyimiz yoxdur. Və angiografiya 4-5 dəqiqə ərzində ürəyi qidalandıran koronar damarların içində bir az kontrast verərək müayənə olunması çox komfortlu və qısa müddət ərzində 100% nəticə əldə etdiyimiz bir məqamdır. Hətta daralma olduğu tədqirdə daralmanın açılması tamamən başqa bir, dediyiniz kimi, angiografiya aid deyil. Tamam, başqa bir prosedurdur, onun angioplastika və ardından stent implantasiyası adlanır bu. Bu da təxminən, belə deyək, tibbi göstəriş olduğu tədqiqdə olur və pasiyentə demədən kimsə angiografiya edərkən ora stent implanta etməz onsuz da. Çünki tanış edilir pasiyentlərin yaxınlarını, mən dəvət edirəm, monitorda onlara da göstərirəm. Oyuncaq deyil, 1-2 dəqiqə ərzində. Bəli, onun video diski, bax bu disk xanımın özündədir, xanım özünə verilir, o gedir evdə. Hədsiz dərəcədə çox xəstələrimiz var. İnandırım, tam gözəl vurğuladınız, tibbi mariflənmə çox zəif olduğundan bir çox insanlarımız da, siz də bunu çox sağ olun ki, edirsiniz və uğurlu şəkildə həyata keçirirsiniz. Bilmədiklərindən mən getdim, angiografiya oldum. Bir də qorxuram, yəni anjo olaram, birdən ölərəm və ya bir şeylər olar, deyilər ortada. Yəni o zaman yol keçməyək ki, avtomobil qəzası yaşayacağım. Bu qədər ölməyə bərabər bir şeydir. Angiografiya nədir? Ürəyinizin içindən axan qanın içində biz kontrast qatılır. Sadəcə olaraq oradan baxırsınız kənardan ki, görək tutulan damar hansıdır, nə qədər tutulub, hansı tutulub, hansı sistə tutulub və s. İndi bundan sonraki prosesdə artıq hansı üsulun seçilməsi, ya nə bilim stent istifadə olunması, ya nə bilim şuntlamanın istifadə olunması, bunlar artıq həkimin verəcəyi qərardan asılıdır. Yəni bu da bizim istəyimiz, doktor, mənə bundan qoyun, zəhmət olmasa bu tərəfi bəzəkli olsun deyə olmaz bu da bildiyim qədərini. İndi bizdən zəng vururlar, soruşurlar, ürək ilə bağlı suallar gəlir, təzyiq ilə bağlı suallar gəlir. Biz böyrəkdən və ürəkdən burada danışmışkən, hər ikisi ilə bağlı bir problem də təzyiqdir. Bu ilə bağlı suallar gəlir, amma səbir, xahiş edirik səbir, çünki çox önəmli bir məsələ açıqlayır həkim, çox vacib bir məsələ açıqlayır. Bəzən kimsə sualını biz cavablandırırıq efirdə, doğrudur, amma ola bilsin ki, daha yeni şansı mövzu bu zaman itirilir, biz onu deyə bilmirik. Üzürlü hesab edin, hamınızdan bircə-bircə əlaqə saxlanılacaq. Bir xəbəri də sizə çatdırım, həkimimiz birbaşa Yaşamaq Gözəldə canlı yayımda açıqladı. Bu ayın sonuna qədər, üzvursuz Qrant Hospitala, əgər siz ürəyinizdən hansısa formada narahatsızsa ya da narazısızsa, ürəyiniz ya ağrıyır, ya ağrılığını hiss edirsiniz, ya başqa formalarda əlamətləri özünüzdə görürsünüz, təngi nəfəsliyi var, şəkəriniz var və dediyimiz bu məsələləri özünüzdə yaşırsınızsa, üz tutun, 11-17, qısa nömrəsini zəng vuraraq gedə bilərsiniz. Eyni zamanda da birbaşa heç zəng vurmayın, üz tutun Qrant Hospitalan Həsən Əliyev küçəsində Asan Xidmətin yanında yerləşir Qrant Hospital və müraciət edin ki, Rasim doktorun yanına gəldi, Yaşamaq Gözəldədən izlədi və siz tam ödənişsiz həkim müayənəsinə yönləndiriləcəksiniz. Bu belə. Əslində o ödəniş məsələsini biraz daha insanlarımız reklam kimi anlamasınlar deyə bir fikir bildirəcəm. Mən bir şey anlaya bilmirəm. Məsələn, təbii ki, insanlarımızda bəzi bir şikayətlər meydana gələ bilir və onlar hər biri ürək olmaya bilər, sadəcə yanıltıcı olaraq müraciətlər fərqli mütəxəssislərə olur. Deyək ki, nevroloji statusdan deyək ki, kardiyologa gəlirlər və ya endokrinoloji. Bunlar var. Həkimin baxışı
mənimlə hər hansı bir insanın oturub söhbət etməsi üçün deyirəm ki, bu ayın sonuna qədər bu verilişdə baxırsınızsa, ehtimal göstərsinizsə, mən gedəcəm Grand Hospitala, Rasim doktorun yanına, orada nə qədər ödəniş ödəyəcəm, maddi rifahı və s. Bunlar mənə maraqlı deyil. O, ona görə maraqlı deyil ki, mənimlə söhbət etmək üçün nəsə ödəmələrinə ehtiyac yoxdur. Mən onsuz da həkiməm və mənim həkim edən də insanlardır. Həkim həkim edən xalqdır, insanlardır. Onun gördüyü işdir və nəticədir. Çox önəmli bir məqamdır. Doktor, keçə qısa reklama. Sonuncu bir 16-17 dəqiqə vaxtımız olacaq. Tamam. Sonra özü bugün efirdə yoxdur, amma Tafi ilə bərabər ürəklərdədir. Qərblərdədir, efirlərdədir. Razım doktor studiyadadır. Uşaqlar, bax, o bayaq aritmiyadan danışdıq. Aritmiya nədir? Ürəyin müəyyən bir ritmi var, eləmi? Bəli. Yəni, belə deyək də, o bizim əl çalmağımız kimi ürək müəyyən bir sürətlə standartının deyək, özü seçir, yaşa uyğun olaraq, olduğu vəziyyətə uyğun olaraq və o sürətlə döyünür. Döyünür və bədənə qanı vurur. Əlbəttə. Ürəyin aritmiyası o döyünmədə olan problemdir, eləmi? Yəni, o ritmin pozulması deməkdir. Deyək ki, belə vurmur, sonra başı biraz belə vurur. Deyək ki, bu şəkildə göstərib, bir dəqiqə ərzində 60 vurğu ilə 100 vurğu arası birinci normativdir, bunu deyim mən sizə. Bu vurğu arasında bu şəkildə bu ürəyin döyüntüsüdür. Bu şəkildə, bir dəqiqə ərzində. Əgər döyüntülər normadan çox-çox yüksəkdirsə, sanki bu şəkildə və düzənsizdir. Bir vurur, sonra dayanır, sonra yenə bir bu düzənsizlik var. İki, bir də döyüntülərin sayı normadan aşağıdır. Bu şəkildədir. Yəni, bradikardiya, tahikardiya və aritmiyanın müxtəlif növləri. Yəni, belə düşünək. Hədsiz çoxdur, hədsiz çoxdur. Orada bir önəmli bir məqam var. Aritmiyalar o qədər çox böyük bir mövzudur ki, ora aid sadəcə çox önəmli olan qismi vurğulayacağım mən indi burada. Çünki zamanımız məhduddur anladığım qədərilə. Çox az. Burada məsələ nədən ibarətdir? Bəzi aritmiyalar var ki, məsələn, adi, normal bir ürəkdə normal bir döyüntü, o 1-2 dedik. O 1 budur, 2 budur. Və bəzən isə bu şəkildə getdiyi yerdən birdən belə bir şey gedir. Ekstradan bir döyüntü baş verir. Bunlar çox ciddi deyirlər, çox səhvlərdən baş verə bilərlər. Məsələn, insanın yaşadığı ruh halına uyğun mu olur bu? Ola bilər, əsəb, stres, gərginlik, qida. Sevən adamda olur mu? Bax, burada sevgi yazıblar bizim əməkdaşlarımız. Sevən könül göyçək olar deyiblər, amma sevgi də ürəyə xəstə olan insanlar üçün deyil, onu da deyim sizə. Çünki o sevgini belə hiss edən ürəkdirsə, aritmiyalar nədənilə həyatını itirə bilər. O yüzdən hər yaşın öz gözəlliyi var deyilib burada. Bu şəkildə bir aritmiya var. Yaşlanmadan sevin, mən belə anladım sizin dediyinizdə. Sevgi dedikdə biz hər halda mənim dediyim sevgidən söhbət gedirsə, ümumi anlamda sevgi, yəni övladını, ailəsini, işini və s. Bu sevgidən söhbət gedirsə, tamam. Bir də var eşqə düşmək məsələsi. Eşq məsələsi, məşq məsələsi. Bunlar artıq könül işi, o yüzdən könül sözünü mən vurğuladım ortada. Belə olduğu halda hər yaşın öz gözəlliyi var, deyir. Yəni, insanın öz yaşı, məsələn, deyək ki, mənim, məsələn, deyək ki, 37 yaşım var, mənim 37 yaşımı mən seçməmişəm, deyilmi? Yəni, mən doğulmuşam 37 ildə həyatdayım. Kimisə 67 yaş var, 67 ildə həyat. Amma ürəyin neçə yaşı var? Söhbət ondan gedir. O ürək ona duracaqmı? O ürəyi necə saxlayıb o? Bu aritmiyalar var, bu şəkildə aritmiyalar baş verəcəkmi? Bu, mədəcik tahikardiyası deyilən aritmiyadır. Belə olduğu tədqirdə bir çox hallarda simptomatik olur. Bayılmalara təzyiqin aşır. Çünki ürək artıq qan qova bilmədiyi üçün təzyiq aşağı düşmüş olur və bayılır belə insanlar. Sonradan fibrilyasiya dediyimiz hala gərək düşür ki, nəticədə sonra isə təbii ki, tamamən arrest dediyimiz asistoliya. Tamamən ürəyin dayanması və ölüm baş verir. Sadəcə kiçik bir stresdən də bu hal yarana bilər. Bəzi insanlarda ciddi bir xəstəliklər, ürək xəstəliklərindən söhbət gedir, yenə də bu hal yarana bilər. Mən özür istəyirəm, artıq siz xəstəlik deyəndə bunun hansısa bir hadisədə 3-5 dəqiqəlik olmasından yox, gün ərzində 24 saat davamının belə olmasından danışırsa. Məsələn, sadə bir misal deyim. Xəbərlərdə deyilir ki, bu günlərsi 30 yaşında bir gənc dənizdə çimərkən boğuldu, öldü.
30 yaşında bir gənc suyun ortasına gedər, hardasa böyük bir məsafəni əgər suda qət edibsə, deməli bu üzə bilir ki, qət edib ora qədər. Ora qədər üzübsə geri niyə üzə bilmir? Sual olunur. Hətta üzgüçülər suda boğulub ölürlər. Futbolçular, ən çox da futbolçular, aritmiya nədənilə futbol meydançasında. Belə hallar çox təəssüf ki, meydanlarda olur, var, yaşanır. Bəli, eyni anda yıxılır, dünyasını dəyişir. Səbəb aritmiyalardır. Aritmiya olduğu zaman təzyiq aşağı düşdüyü üçün insanlar artıq o fəaliyyətini davam etdirə bilmir və ona görə boğulurlar. Deməli, aritmiya problemi olan insan belə hallara xüsusilə diqqət etməlidir. Diqqət etməlidir. Sevmək nədir? Adrenalin deməkdir. Adrenalin nə deməkdir? Təzyiqin yüksək olması deməkdir, ürək döyüntülərinin sayının artıq olması deməkdir. Adrenalin nədir? Ürək ritminin, belə deyək, tonusunun artıq olması və sinir uclarının qıcıqlanması deməkdir və altda yatan bir problemin baş qaldırması deməkdir, qabarması deməkdir. O yüzden deyirəm ki, mütləq hər bir insan öz ürəyinin yaşını bilməlidir, çox önəmlidir. Yəni, mənim yaşım neçədir, o önəmli deyil. İnsan, biz deyirik, məsələn, filankəs, əşi 94 yaşı var, hələ də maşallah ayaq üstə gəzir. O 94 yaşı yoxdur onun. Onun bəlkə də 36 yaşı var ürəyinin. Bəlkə də 55 yaşı var ürəyinin. Amma bir insan var, gəlir qarşımda əyləşir, soruşursa neçə yaşım var, deyir ki, heç uzağa getməyə tamaşaçımız 27 yaşında gənc oğlan. Baxın şikayətlər 27 yaşında, yəni bu keçmiş zamanlarda at belindən düşmədiyi zamanlardır. O nəslin nümayəndələrinin. Yəni heç hərəkət etməyən, ən söhbətin başına qeyd etdiyiniz o az hərəkətlilik, çox yemək məsələləri, bir də qidalanmada dediyimiz o əsas nüans doymuş və doymamış yağ turşuları məsələsidir. Yəni doymuş yağ turşuları, yəni heyvanı mənşəli yağlardan çox istifadə etdiyimiz zamanda elə əslində nəticə etibarə bilir. Yəni ayının min oyunu bir armudun üzərindədir desək, nə olur olsun, miyokard infarktı olur olsun, insult olur olsun, şəkərli diabet olsun, arteriyal hipertaniya olsun, nə olur olsun, ən nəticədə insanın həyatının dəyişmə səbəbi ürəyin dayanmasıdır. Ürəyin dayanmasına öncə baş verən aritmiyadır. Təxminən bax bu boyda, insan ürəyi təxminən bu boyda, bax bu müləşin üzərində olduğu kimi, yəni bu boyda, hər ənin öz yumruğu boyda, təxminən bax bu boyda deyirlər. Bu boyda ürəyimizi sağlam saxlasa, xardası, belə deyək də, dünyanı daha çox görə bilərik, daha çox nəyəsə yaxşı iş görə bilərik. Yəni gəlmişkən, bugün dünyada yaxşılıq günüdür, belə bir gün olaraq qeyd olunur bu tarix. Yəni, bir izləyicimiz indi telefon xəttində olmalıdır, eşidək. Aygün xanım, salam, hər vaxtınız xeyir. Tərgül xanım. Təldil? Tərgül xanım. Tərgül xanım. Hər vaxtınız xeyir. Eşidirik siz, buyurun. Salam, Rəsim Məhərrəmovadır. Buyurun, təbii eşidir. Doktor, mənim bacının pirikatda maliyyə yığılmışdı və onu xaric etdilər. Elə bir anda xaric etdilər ki, yəni artıq ürək dayanmaq üzrə idi. Ancaq indi maye çəkildikdən sonra ürəkdə yenə maye başlayıb. Hal-hazırda 200 qram var maye və biz maliyyələri etdiririk. 2-3 gündür ki, təzyiq həddindən artıq yuxarıdır və burnundan çox qan axmalar baş verir. Sizə bunun üçün sizdən məlumat almaq istəyirəm, doktor. Nə məsləhətlər verərdiniz? Tamam, təşəkkür edirəm sualınıza görə. Mən cavablandıra bilərəm dərhal. Təbii, buyurun. Birinci, uyğun olmayan bir şey vardı, onu qeyd edim. Arterial təzyiqim yüksəldi və burnundan qan açıldı deyən insanlar. Arterial təzyiq burnundan qan açmaz. Bu, böyük bir farsdır, böyük bir yalandır ki, insanlar arasında belə bir məsələ var. Arterial təzyiqin yüksəlməsi burnundan qanı açmaz. Təsəvvür edin, arterial təzyiq o deməkdir ki, arteriyamızda bir saniyədə metr yarım sürəti ilə qan axır, bu bir normativimizdir. Arterial təzyiq yüksəldiyi zaman 2 metrin üzərinə çıxır, çünki böyük arteriyadır. Burunda nə var axı, kapilyar var, orada nə sürət var ki, orada da qan axma olsun. Orada burundakı yerli lokal problemdən dolayı qan axma var. Arterial təzyiqi günahlandırmayan. Gəlib perikarda. Perikardımız dediyimiz kimi, bax bu ürəyin, icazənizlə, bu şəkildə dedik ki, perikard əhatə edir və o qədər maye toplanır içində ki, bu şəkildə şişir və ürək tamamən ortada qalmış olur və nəticə itibarilə buna tampona da deyilir və ürək dayanması baş verə bilərdi ki, xanımın dediyi odur. Sonradan o mayeni hər halda perikardiyosentez dediyimiz o mayenin
xaric olunması, çəkilib bəli başılmaq, xaric olunmasına söhbət gedir. Və belə olduğu təqdirdə yenə də maye yaranır. Bilirsiniz, simptomatik müalicə etmək lazım deyil. Yəni, səbəb qalır orada, kökü qalır, o maye orada yenə yaranacaq. Bəli, biz nə edirik, bilirsinizmi? Çay oradan gəlib bizim kəndimizi su basacaq, önündə bir bənd dişirik, inşa edirik ki, 1-2 ay, 3 ay ərzində rahat şəkildə yaşayın, bu bənd o suyu üstündən aşana qədər siz rahat yaşayacaqsınız. Ondan sonra yeni şey baş verəcək. Axı, niyə perikardda o problem var? Səbəb perikarditdirsə, perikarditi yaradan səbəb nədir? Söhbət ondan gedir. Onu tapmaq çoxmu çətindir? Heç çətin deyil. Bu, bilirsiniz, tibbi protokollar var, ona əsasən iş görülür. Bir həkimin gördüyü iş fəaliyyəti tibbi Ümumdünya Səhiyyə Təşkilatının təsdiq etdiyi tibbi protokollar əsaslanır. Perikarditi gördüyünüz anda qiymətləndirəcəksiniz, daha detallı baxacaqsınız, qan analizlərinin testlərinə baxacaqsınız, yanaşı orqanlara baxacaqsınız, pasiyentin daha öncəki beta-stratokop və yaxud da revmatik problemlərini qiymətləndirəcəksiniz. Pasiyenti daha dərindən dinləmək lazımdır, pasiyenti vaxt ayırmaq lazımdır, pasiyentlə dost olmaq lazımdır. Düşünün, siz məsəl üçün bir dostunuzla nə qədər zaman ayırırsınız bir yerdə? Hər halda, deyək ki, mən, siz və digərləri ümumi olaraq, deyək ki, bir il bir insanla il ərzində, deyək ki, hər ay görüşürük, deyilmi? Mən pasiyentinlə hər ay görüşürəm, niyə onunla dost olmuruq? O da mənim dostum olur. Mən onun etimarını qazanmalıyam. Yəni, o mənə ən pulla alınmayan, satılmayan və ən dəyərli olan sağlamlığını etibar edəcək. Bunun müqabilində mənə bunu etibar etməsi üçün mən ona uyğun bir şəkildə addım atmalıyam. Yəni, o etimadı qazanmaq üçün nə etməliyəm? Onun dostu olmalıyam. Həkimin dostu olacaq ki, həkimə inansın. Yox, mən həkimə inanmıram dediyi halda hansı müalicədən söhbət gedir? Hər şeyin başında ən ali orqanımız, dediyimiz ən yuxarıda duran beynimiz, şuurumuz var ki, bizi bütün canlılardan fərqləndirir. Belə deyək də, istənilən proses, müalicə prosesi, həkim yanına getmə, həkimin məşğul olması, əgər zorla və əlaçsızlıqdan baş verir deyə yanaşılırsa, bu beynin də xoşuna getməyəcək. O da bu hadisələrdən, bu müalicədən razı qalmayacaq. Amma o da razı qalanda gəlir üst-üstə tutur. Bizim bayaq interaktivdə sualımız var idi. Bu uşaqlar dedilər ki, biz ümumiyyətlə bilmirik, ağız saç görməmişik. Eləmi? Cavab vermədiniz də heç biriniz. Saçın ağarması ürəklə bağlı ola bilərmi? Dedik. 22% deyir ki, bəli. 27% deyir, xeyr. Qalanlar da deyir ki, ola biz yalan deyərik. Ola bilərmi? Saçın vaxtından erkən ağarması bir çox səbəblərdən ola bilər. Məsələn, ən çox səbəb deyim, genetik səbəbdir. Yəni, nəsildən, kökdən gəlmə bir səbəb olacaqdır. Təbii ki, bunun uyğun mütəxəssisləri daha düzgün bunu qiymətləndirərlər. Ürəyə bağlı olaraq tək bir səbəbdən ola bilər. Ürək çatışmazlığı varsa uzun müddətdir. Yəni, ürək qanı normal miqdarda pompalaya bilmirsə, qan dövranı elə tükün saçların soğanağında da pozulacaqdır ki, onda bütün da... Bütün orqanlar kimi. Hətta, bəli, saçın tökülməsi belə baş verə bilər. Nəinki ağarması. Deməli, onda 22%-də bəli deyənlər, onlar doğru fikirləşirlər. Ümid edirəm ki, səbəbini bilərəkdən deyiblər. İnşallah. Vaxtımız nə qədərdir, dostlar? Hə, bir dəqiqə bizim vaxtımız var. Bu ürəkdən danışdıq. Bir dəqiqə ərzində bizim insanlara verəcəyimiz və sizin demək istədiyiniz informasiya varmı? Əslində sadəcə bir fikir olaraq vurğulamaq istəyirəm yekunda. Bunlar hamısı bir həyatdır, yaşayırıq və bir son peşmanlıq fayda verməz deyə bir fikir var. Hər zaman bir vurğuluyuruq biz bunu. Son peşmanlıq halında insanlar bizim yanımıza gəlirlər. Təəssüflər olsun. Təəssüflər olsun. Mən arzu eləyərdim ki, insanlar elə bir vaxta gəlsinlər ki, belə bir söz var, faydasız həyat vaxtsız ölmə bərabərdir. Vaxtsız ölməmək üçün sağlam olmalıyıq, çünki ən gözəl ad ilə yaşamaq gözəldir ilə başlayıq. Var olasız. Rasim, doktor, Rasim Məhərəmov bugün bizim qonağımız idi. Grand Hospitalın dəyərli mütəxəssisi və kardiolog şöbəsinin müdiri. Çox sağ olun, dostlar, gəldiniz. Ürəkdən danışdıq. Ürəyinizi qoruyun, ürəyinizi sevin, ürəkdən sevin və sabah saat 2-də burada tam fərqli mövzuları müzakirə edəcəyik. Ürəklə deyirik ki, biz gələcəyik, sizi də gözləyəcəyik canlı yayımda ayrı belə. Hələlik. Çox sağ olun.